Farrux Məhəmməd Elmar oğlu, 15 yaşım var, 164 nömrəli orta məktəbin 5-ci sinifində oxuyuram. Dərslərimi bacardığım qədər çalışıram. Mən əlavə də ən çox sevdiyim musiqidir. Musiqi mənə babamın, anamın babası və dayılarımdan keçmişdir. Anamın babası məşhur zurna ifaçısıdır, Nurağa Rəhmanov. O zurnaçılar ansamblı, Çıraqqa deyilən bir ansamblın rəhbəri olmuşdur. Azərbaycanın əməkdar incəsənət işçisi olub, o xarici festivallarda çıxış etmişdir. Hal-hazırda onun bəstələri bir neçə kinolarda səslənir. Onun rəqsləri də var. Rəqsləri isə onun rəqsləri diskdə, kosmosda saxlanılır. Mənim dayılarımdan gitar ifaçısı Həsən Paşa Rəhmanov, Cavid Rəhmanov, klarnet ifaçısı, həm də nəfəs alətlər üzrə ustadır. Və mən onlardan keçib mənə, yəni böyük həvəs onlardan keçib mənə. Mən sizə musiqinin ilk addımlarından danışım. Mən balaca ikən anam məni parka çıxararkən, onda 3 yaşım var idi, parka çıxanda bizim yolumuz konservatoriyanın qabağından keçirdi. Mən hələ bilmirdim ki, ora ali məktəbdir. Musiqi səsləri, mən orada musiqi səsləri eşidirdim. Musiqi səsləri məni cəlb edirdi. Onların pəncərədən baxarkən uşaqların əllərindəkini bilmirdim ki, onlar musiqi alətidir. Böyüdükcə başa düşdüm ki, ora ali məktəbdir, uşaqların əllərindəki musiqi alətidir. Mən başqa mənə 3 yaşımda mənə musiqi aləti almışdır. Atam mənə nağara və sintezator almışdır. Uşaqlar onu oyuncaq kimi bilirlər, amma mən oyuncaq yox, əsl alət kimi onu edirdim. Mən 5 yaşımda valideynlərim bu mənim musiqiyə istedadımı, həvəsimi görüb, məni 35 nömrəli Georgi Şarayov adlı musiqi məktəbinə yazdırdılar. Atamın arzusu ilə mən bir ili tar sinifində oxumuşam. Mənim müəllimim Qudrət müəllim mənim bu nağraya həvəsimi görüb məni nağra sinifinə yönətdi. Mənim nağra müəllimim Hüseynov Bəhruz, o mənimlə müəllimlikdən əlavə mənimlə dost kimidir. Həm də zarafatçıl müəllimdir, mənə çox bir ritmlərinin xırdaqlarını öyrətdi. Mən hal-hazırda indi təhsilimi udan sinifində davam elətdirirəm. Mən nağırdan əlavə piyaninada, qarmonda, gitarda və digər alətlərdə ifa etməyi bacarıram. Mən sizə bir qısa bir Bakı rəqsini ifa edim. Qoşulmağımın məqsədi odur ki,
mən zirvəyə qalxmaq istəyirəm, istedadımı göstərmək istəyirəm. Mən sinif rəhbərin başda olmaqla ailə müəllimədən, digər müəllimələrdən, dostlarımdan, qohumlarımdan dəstək gözləyirəm. Diqqətinizə görə təşəkkür.